Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan İran prezidenti İbrahim Reisini ölkəsinə səfərə dəvət edib. Oxu24.com trendə istinadən xəbər verir ki, Tehranda səfərdə olan Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan İranlı həmkarı Hüseyin Əmir Abdulhayanla görüşdə Paşinyanın səfərlə bağlı dəvətini qarşı tərəfin diqqətinə çatdırıb.